Sinus 9x üstə gəl 36 bərabərdir mənfi 1. 0 ilə 30 arasında 9 x xüsusi aldı da. Mənfi 1 alırdı, mənfi pi bölü 2 plus 2 pi k-da. Burada da k-nın yerinə 0 qoyanda mənfi 90 alınır. O mənfi 90-dan da 36 çıxanda vəbşi mənfi əldə alınır. K-nın yerinə gərək 1 qoyaq. Yaxşı, onun ki müsbət alınmalıdır ki, burada x düşsün 0-dan 30 aralı parçasına. Qoyaq yerinə. Bu mənfi 90 olur. Üstə gəl 360-ı 1-ə vuranda 360 eləyir. Başım 270 alınır. 270-dən 36 çıxanda eləyir 234. X də bərabərdir. 234-ü 9-a böləndə orada deməli 180 20 dəfə, 54 6 dəfə 26-dır səhv eləmirəmsə burada cavab, bəli. 26-nı 9-a vuranda, 26-nı 10-a vuranda 260 eləyir. 1-ə də vuranda 26, ola da çıxırsan birinə 234. 20, x bərabərdir 26. 26-a düşür 0-la 30-un arasına. Cavab C variantı.